Və Ravol toponiminin mənasını soruşduqda həm söhbətin belə cavab verdi. Kəndə gələrkən bəziləri Viravul dedi, bəziləri Viravul dedi. İndi daha dəqiq məlumatı sizdən almaq istəyərdim. Kəndinizin adı daha dəqiq necə gedir? Viravul yoxsa Viravul? Bu kəndin adı ümumiyyətlə mənası ilə birlikdə biraz mübahisəlidir. Çünki filologiya elmləri doktoru, əsli bir kətdən olan Əbülfəz Rəcəbov öz kitabında bu kəndin adını verəndə elə verib ki, bu kəndin mənası söğüt çiçəyi mənasını ifadə edir. Əslində bu kəndin adı Viyavl. Bu təzə Viyavl dəyişib bu çoxlu gül olan yer deməkdir. Bura qonşu kənd isə Vilvan kəndidir. Bu da güllə bağlıdır. Yəni gül bəsləyən yer deməkdir. Ona görə də heç şübhə doğurmur ki, yaşlı adamlar da hamı belə fikirdədir ki, bu kəndin adı güllə bağlıdır.